Bildiyimiz kimi Ramazan ayının 18, 20, 22-ci gününün gecələri Qədir gecələri adlanır ki, bu gecənin xüsusi əməlləri vardır və onları etmək peyğəmbər, imamlar və din alimləri tərəfindən çox-çox tövsiyə olunmuşdur. Amma bizim bütün mövzularda gördüyünüz kimi çalışdığımız budur ki, bu mənəvi sifarişlərin necə yerinə yetirilməsi deyil, dəlillərini bilib və onlar haqqında daha dərindən elmə yiyələnməyimizdir. Məsələn, sual yaradırıq ki, Qədir gecəsini başqa gecələrdən fərqləndirən nədir və onda hansı fəzilətlər var? Elə də bütün bu fəzilətlərin səbəbi nədir? Qədir gecəsi və yaxud adı Leylətul Qədr olan bu gecə müsəlmanlar üçün ən dəyərli və fəzilətli, Qurani Kərimin onda nazil olduğu və insanların bir illik müqəddəratının müəyyən olunduğu bir gecədir. Bu gecə Quranın yerə nazil olması, batini vəhiylərin zühuru və yer üzündə xüsusi mənəvi yaranan atmosfer, talilərin təsbit və təqdiri, insan həyatının yeni plan və proqramlaşması, Cəbrail və digər mələklərin yerə enməsi kimi mühüm və möhtəşəm hadisələrlə müşayiət olunan ilin ən fəzilətli gecəsidir. Həm də ilahi rəhmətin nazil olduğu və günahların bağışlandığı bir gecədir ki, bu zaman mələklər yer əhlini izləməyə enirlər. Bu gecədə çox əcaib olan hadisələrdən biri də bəzi şiə rəvayətlərinə görə insanların taleyi haqqında Allahın yazdığı İmam Zaman əleyhissalamın qarşısında təqdim olunur. Sübhanallah. O, yer üzündə yeganə sağ olan və ümmətin davamçılarının bütün hal və vəziyyətindən xəbərdar olan imamdır. Rəvayətə görə bu gecədə edilən ibadət 80 illik bir ibadətə bərabərdir və başqa gecələrlə müqayisə olunmazdır. Qədir gecəsinin əməlləri isə qısa olaraq bunlardır. Bu gecə niyyətinə qüsl almaq, gecəni əhya saxlayaraq oyaq qalmaq, müstəhəb namazlar qılmaq, Quran oxumaq və Quranı başa qoyaraq bu gecənin xüsusi dua və məsumlara təvəssülünü etmək, Peyğəmbərin oxuduğu duaları oxumaq, tövbə və istiğfar etmək, sədəqə vermək və s. Qədir gecəsi ilin ən şərəfli və mühüm gecələrindəndir ki, onu tam təsvir etməkdə qələmlər aciz, tam tərənnüm etməkdə dillər yetərsiz və onu tam dərk etməkdə ağıllar naqisdir. Biz sadəcə Quran və Əhl-i-Beyt vasitəsilə onun bəzi fəzilətlərindən xəbərdarıq. Necə ki Allah özü buyurur və ma ədrakə mə leylətul qadr. Sən nə bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsini şərəfləndirən bir amil budur ki, Allahın bəndələr üçün göndərdiyi ən kamil kitab Qurani Kərimin bu gecədə nazil olmasıdır. İnnə ənzəlnahu fi leylətul qadr. Allah buyurur, biz onu, yəni Quranı Qədir gecəsində nazil etdik. Və Allahın Rəsulu belə tərif edir. Ramazan ayı ayların, Qədir gecəsi isə gecələrin sərvəridir. İmam Sadiq əleyhissalam isə onu bu ayın qəlbi adlandırır. Qədir gecəsi Ramazan ayının qəlbidir. Dediyimiz kimi, şübhəsiz ki, bu gecənin digər gecələrdən üstün olmasının səbəbi bu gecədə baş verən məsələlərlə bağlıdır. O cümlədən Allah Rəsulundan gələn bir rəvayətdə deyilir ki, Qədir gecəsi Allahın müsəlmanlara bəxş etdiyi nemətlərdəndir və əvvəlki ümmətlərdən heç biri bu nemətdən bəhrələnməmişdir. Məsum imamlarımızın dediklərinə əsasən, Qədir gecəsinin xüsusiyyətlərindən biri kimi insanın işlərinin, taleyinin və il boyu vəziyyətlərinin nizamlanmasının bu gecədə müəyyən olunduğu vurğulanmışdır. Gələn ilə qədər baş verəcək hər şeyin vəziyyəti, insanların bir illik müqəddəratı və işlərinin necə həll olunması bu gecədə qərarlanacaqdır. Təbii ki, insanın Qədir gecəsindəki təyin olunan aqibəti və qarşıdakı ildə onun başına nə gələcəyini müəyyən etməsi, onun bu aqibət qarşısında tam aciz və ixtiyarsız olması demək deyil. Nəinki onu dəyişdirmək üçün heç nə edə bilməz.
Əksinə, elə bu gecələrdə sifariş olunan dualar və əməllər bunun üçündür ki, o ibadət və dualarla, Allahdan istəklərini istəməklə, salih, yaxşı əməllərlə Qədir gecəsində müəyyən edilmiş qədərini dəyişdirə və dəyərləndirə bilər. Buna görə də İmam Baqir əleyhissalam buyurur: beləliklə o gecədə hökm və müəyyən edilən hər şey qaçılmazdır və əlbəttə ki, Allah bunlarda istədiyi kimi hərəkət edə bilər. Yəni, Allah istədiyi formada insanların əməllərinə uyğun dəyişdirə bilər. Bu mənanın dəlili Duxan surəsinin 3-4-cü ayələrində də qeyd olunub. Biz onu mübarək bir gecədə, yəni Qədir gecəsində nazil etdik və hər bir işin Allahın hikməti ilə nizama salındığı və müəyyən edildiyi o gecədə biz həmişə xəbərdar edici olmuşuq. Bu ifadə müxtəlif rəvayətlərlə uyğundur. İmam Rıza əleyhissalam da buyurur: Allah Qədir gecəsində bu ildən sonraki ilə qədər nə olacağını təqdir edir. Həyat və ya ölüm, yaxşı və ya pis və ya ruzi. Beləliklə, Allah bu gecədə nəyi hökm etsə, mütləq yerinə yetəcəkdir. Digər tərəfdən, ilahi nemətlər bu gecədə bol və çox yaxındır. Bu gecədə ilahi rəhmət və lütf Allahın bəndələrinin üzərinə yağır. Bu gecə həm Quran gecəsidir, həm də itrət gecəsi. Əslində, biz bu bənzərsiz gecədə və əməllərimizlə kainatın iki dəyərlisinin ağırlığını, yəni hikmətli Quran-ı Kərimi və Əhl-i Beytlə birgə olmağımızı, onların məsumluğunu və paklığını haqq şəfaətçinin hüzuruna qoyuruq. Məhz buna görədir ki, Qədir gecəsində Quranı başa qoyaraq məsumların adlarını zikr etmək, Quranın bəzi surələrini təkrar-təkrar oxumaq, haqq carçısı olan İmam Əlini yad etmək, İmam Zamanın sağlığı və zühuru üçün dua etmək, İmam Hüseynin ziyarətnaməsini oxumaq Qədir gecəsində xüsusi əməllər olaraq seçilmişdir. Odur ki, bu qızıl fürsətdən yararlanmaq lazımdır. Tarix boyu zamana və həyatın imkanlarına dəyər verən insanlar boş yerə və ya tənbəllik və ya diqqətsizlik üzündən heç bir fürsəti əldən verməzlər. Onlar belə insanlardılar ki, Qədir gecələrinin dəyər və əhəmiyyətini dərk edir və bu mənəvi fürsətin bərəkətini qazanmağa çalışırlar. Bəs biz necə? İmam Baqir əleyhissalamdan soruşublar ki, Qədir gecəsi 1000 aydan üstündür. Ayəsi nə deməkdir? İmam buyurmuş: Qədir gecəsində edilən hər hansı salih əməllər, məsələn namaz, zəkat və ya hər cür yaxşılıq, Qədir gecəsi olmayan 1000 aydan daha yaxşıdır. Bəli, Qədir gecələri istəklərin, dua və ibadət səmasının ucalma zirvəsində qanad çalması və ilahi rəhmətin bəndələr üzərində sonsuz çiçəklənməsidir. Görəsən, bunları bilib dərk edən necə bu fürsətləri qaçırar? تنزل